Rusiyalı deputat, ekspert və media təmsilçilərinin iştirakı ilə 10 noyabr razılaşması Cənubi Qafqazda sülh üçün əsas mövzusunda dəyirmi masa keçirildi. Beynəlxalq münasibətlərin təhlili mərkəzində reallaşan tədbirdə üç tərəfli bəyanatın münaqişə tərəfləri üçün nəticələri, şanlı qələbədən sonra regiondakı vəziyyət və bundan sonra atılacaq addımlar geniş müzakirə olundu. Müzakirə zamanı Siyasi Araşdırmalar Mərkəzinin direktoru politoloq Sergey Markov Azərbaycanın apardığı ağıllı siyasi orientasiyalı 21-ci əsr müharibəsinə bütün dünyanın şahid olduğunu bildirdi. Onun sözlərinə görə bu strategiya sayəsində imzalanan bəyanname qarşılıqlı faydalı razılaşmanın mükəmməl nümunəsidir. 10 noyabrda müharibənin bitməsi hər iki tərəf üçün çox vacib və uyğun addım oldu. Bəyannamənin imzalanması ilə Ermənistan ölüm hallarının daha da artmasının qarşısını aldı. Azərbaycan isə torpaqlarını geri qaytardı. O ərazilər ki, tamamilə boş qalmışdı. Artıq orada yerli əhali yaşayacaq. Şübhəsiz ki, bu torpaqlar yenidən inkişaf edəcək. Hadisələrin sonrakı inkişafında müsbət nəticələr əldə etmək üçün bölgədə inteqrasiya məsələsinin vacibliyini də xüsusi vurğulayan Markov, ermənilərin işğaldan azad olunmuş ərazilərdə yenidən qurma işlərinin yüksək səviyyədə reallaşmasına şahidlik etməli olduqlarını bildirdi. Bir neçə variant mövcuddur. Bunlardan daha optimalı nəqliyyat kommunikasiyalarının blokdan çıxarılması və azad olunmuş ərazilərdə azərbaycanlılarla Qarabağın erməni əhalisinin mərhələli inteqrasiyasıdır. Mənim anladığıma görə orada iqtisadi resurslar yenidən bərpa olunacaq və bu məkandakı hərəkət üstünlüklərindən bölgədəki erməni xalqı da yararlanmalıdır. 44 günlük müharibədə Ali Başkomandan Prezident İlham Əliyevin rolunu xüsusi qeyd edən hərbi ekspert Igor Karotchenko xalq, ordu və hökumət birliyi reallaşmadan qələbənin mümkün olmayacağını qeyd etdi. Karotchenkonun sözlərinə görə bugün üç tərəfli bəyannamənin icrasına ən böyük maniyə erməni diasporudur. Bizim analizimizə görə bugün artıq əsas destruktiv rolu rəsmi ravan deyil, beynəlxalq erməni diasporu oynayır. Onlar bugün özlərini müstəqil siyasi güc kimi aparırlar və böyük maliyyə, yüksək səviyyəli siyasi lobbiçilik imkanları ilə bütün ölkələrdə fəaliyyət göstərirlər. Ona görə də erməni diasporu üç tərəfli razılaşmaya mani olmaq üçün əlindən gələn hər şeyi edir. Bu faktın daha çox araşdırılmasının və öyrənilməsinin vacib olduğunu bildirən hərbi ekspert, erməni lobbiçiliyinə əks hücumlar edilməsinin də lazım gəldiyini vurguladı. Rusiyanın güclü Azərbaycanı tərəfdaşı kimi gördüyünü deyən Karotchenko, çıxışı zamanı Azərbaycanın 2-ci Qarabağ müharibəsində qələbəsinin müasir dövrün əsas hərbi siyasi hadisəsi olduğunu qeyd etdi.